Sentyabrın 30-u Füzuli rayonunun işğaldan azad olunmuş ərazisində 1986-cı il təvəllüdlü Amid Əsədov və 2007-ci il təvəllüdlü Çərkəz Quluzadənin minaya düşmələri barədə rayon prokurorluğuna məlumat daxil olub. Aparılan araşdırmalarla rayonun yuxarı Dilağarda kəndində olarkən Amid Əsədov və Çərkəz Quluzadənin minaya düşmələri nəticəsində ölmələri müəyyən edilib. Prokurorluq əməkdaşları hadisə yerinə və meyitlərə baxış keçirib. Məhkəmə tibbi ekspertizası təyin olunub. Digər prosessual hərəkətlər yerinə yetirilib. Hazırda faktla bağlı Füzuli rayon prokurorluğunda cinayət işi başlanılıb. İş üzrə istintak davam edir.